Salam, hörmətli tamaşaçılarımız, sizə yeni bir mövzu təqdim etmək istəyirik. Bakı Sumqayıt radio olmasını, Abşeron Gəncəsi ərzində dost xidmətin arxa binasından 11 mərtəbəli binanın 11-ci mərtəbəsindən bir mövzu təqdim edirik. Dost xidmətin arxa binasıdır. Bu binanın giriş hissəsidir. Binanın giriş hissəsi. Binadan içeri bak, bu binanın giriş hissəsidir. Girişdə bu dost xidmətin arxa binasında ikinci bina. Binanın altında Oba Market yerləşir. Gördüyünüz Oba Market. Bu binanın qarşısında parkdır. Geniş bir parkdır. Binanın qarşısı park yerləşir. Araz Market, Oba Market, Al Market. Bu binanın qarşı hissəsidir. Gedirik indi binamıza, mənzilə. Abşeron Gənclər şəhərciyində Bakı Sumqayıt yol massivi dost xidmətin, yəni 10 nömrəli məktəbin yanında Oba Marketin üstündə 51-ci blok 11-ci mərtəbədə yerləşir evimiz. 36 kvadratdan ibarətdir. Bu blokun girişi 51-ci blok. Bu binanın liftidir. Almanya istehsalı olan liftdir. Şengerin liftləridir. Bu da mənzilin giriş hissəsidir. 11 mərtəbəli binanın 11-ci mərtəbəsində yerləşir. Deməli, bu mənzilin giriş hissəsi bir otaqdan ibarət mənzildir. Girişdə gördüyünüz kimi sağda böyük bir sanuzeldir. Geniş bir sanuzeldir. Onu da qeyd edim ki, mənzil təzə təmirdən çıxıb, yaşayış olunmayıb mənzildə. Bu mənzilin mətbəxidir. Mətbəxidir bu mənzilin. Mənzilin içində gördüyünüz əşyalar hamısı mənzilə aiddir. Mənzilin içində qalır. Yəni heç bir əşya götürülmür. Kombi sisteminə kimi qazıdır, kombi sistemidir, xaladenikidir, kondisioneridir. Yəni bunlar hamısı qeyd etdiyim kimi mənzilin içində qalır. Kuxnadan sonra yenə keçdim. Buradan koridordur. Koridordan gəldim. Burada da bir